Hamıya salamlar, kanalıma hoş gelmişsiniz. Adeta niye sadık kalıq videoya keçməmişdən, kanala abunə olmayanlar abunə olmalı, abunə olanlar da videonu bəyənməyi yadından çıxartmasınlar. Deməli dostlar, mən hal-hazırda İsveçin Örebro şəhərindəyəm. Əslində bu videonu dünəndən çəkməliydim, amma bura gələn yol elə bir vəziyyətdə idi ki, yəni kamera bir qırağa maşını zar-zor sürmüşəm. Günün məsələsinə keçək, əsas niyə bura gəlmişəm? Məni tanıyanlar bilir, mən Qarabağ Azərkeşiyəm neçə ildir. Öz fan klubumuz var, İmarət Avropa. Bu fan klubla Qarabağın səfər oyunlarına gedirik. Və bu pandemiya dövründə oyunlara Azərkeş buraxılmadığı üçün gedə bilmirdik. Və indi bu pandemiya biraz azalır və qərara gəlmişik Qarabağın oyununa gedək. Qarabağ İsveçlərin Basel klubu ilə oynayır bizlərini. Qatarı gözləyirik, birazdan Qatar gəlsin, yola çıxacaq. İndi dururuq tərpənə, qatara tərəf videonun geri qalanında çəkib sizlə paylaşıram. 2 seconds later. Qatara geçirik həmişəki kimi. Nə qədər vaxt götürürük gözlüyü sonra birdən geri yenə gecikirik. Belə dostlar, qatar gözlüyü, avtobus gəldi, ona görə də biraz gecikdi. Ondan əlavə də PCR testlərimizin kopyasını çıxartmaq yadımızdan çıxmışdı. Ona görə həm avtobusa, həm mazqasını samolyotu qaçırdadıq. Amma burada oteldə kopyasını çıxarda bildiyində check-in qapqamızı qutardı. Gözləyirik birinci uçuşumuzu. Birinci Paris'e uçuruq, bir gecə Paris'te gözləməliyik. Bir de bize samolyotu da verdiler, yemek güzel böyle. Ben bu kudu işte kalbasayla biraz geçeyen çılar da alaba birine şimdiye çok sağ olsun herhalde. Bəli dostlar, saat 11'dir, gəlib çatmışıq Paris'e. Bizim sabah uçuşumuz Basel səhər tezlənən də ona görə gecəni burada keçirməliyik. Ondan əlavə, yəni burdan gecə reysləri yoxdur deyə aeroport təmiz bomboşdur. Yəni çox təhlükəli adamlar gəlir keçir. Başqa yəni heç bir dükan, heç bir yemək almağa və işdə almağa heç bir yer yoxdur. Hər yer bağlıdır. Səhər göstərməyi yadımdan çıxardı. Bu da mənim vitaminsiz dostum Elvin. O da mənlə İsveçdən gelir. Çox Avropa ölkələrindən gələn olacaq, bundan əlavə Bakıdan da bir dostumuz gəlir. Belə indi oturub gözləyirik gələn samolyotu ki, bizə aparsın Basel'ə. 8 hours later. Saat indi 7-yə qalıb səhərdir. Gecəni burada keçmişik, sifətimdən də görünür yəqin yorğunluqdan ölürük. İndi gözləyirik Basel'ə olan uçuşumuzu. Yəni bu aeroport mənim indiyənə qədər ömrümdə gördüyüm ən qəribə aeroportdur. Yəni aeroportun içində evsizlər yatır. Gecə reysi yoxdur deyə hər yeri bağlamışdılar. İndi ən azından açılıb bir kofi və çay alıb içə bilirik. Belə indi gözləyirik. Ümumiyyət təxminən saat 9'da Basel samolyotu gəlir, bizi aparır Basel'ə. Belə dostlar, nə qədər bir gün yarımdan sonra gəlib çatmışıq Basel'ə. Bu da Bakıdan gələn Samir. Salam olsun. İndi görüşdük, gedirik Qarabağın otelinə uşaqlarla görüşməyə. Uşaqlar dediyim, yəni klubun oyuncuları, futbolistlərlə. Görə onları nə düşünürlər oyun haqqında? Onlar nə düşünürlər yox, yəni biz onlara gedirik dəstək verək. Udmalısız başqa, bu qır parçala bu maçı qazan. Motivasiya amasız gedirik inşallah.
oyuncularla da önceden danışmışıq. Bundan evvelki oyunlarda da həmişə oyuncularla gedib görüşürük. Düzdür. Və bu motivasiya, yəni o vaxt Rəşad olan vaxtı da, indi də Maksim, kapitan həmişə deyibdi ki, bu bizə çox güclü motivasiyadır. Ona görə də bizim oraya getməyimiz vacibdir. Məqsəd odur ki, yəni göstəririk ki, tək siz deyiz və biz də buradayıq. Yəni hər şey Qarabağ üçün. Gedək dostlar, çatandan sonra da çəkib sizə göstərəcəm. Satmışıq otelə, oyuncularla görüşürük. Bu da bizim həm yerlilərimizdir, bizlə bərabər oyuna gələn. Arena qabağına yığışmağa başlayırıq. Çox hamla, çoxumuz girib. Geridə qalanlar Covid testinin cavabını gözləyənlər də indi biz onları gözləyirik. Hava çox soyuqdur. İndi bizi tək Qarabağın qələbəsi hiss edə bilər. Xeyirlisi olsun indi gözləyirik testin cavabları çıxsın. İlk yarıdır. Təəssüf Qarabağ 1-0 geridədir. Durulan bir qolumuzu saymadılar. İndi ikinci yarını gözləyirik. Həm vətənlərimiz indi biraz ara veriblər. İndi inşallah ikinci yarıda daha güclü bir Qarabağ. Yəni Baseldən qat-qat daha yaxşı oynayırıq, amma niyəsə qol olmur. Bir qolumuzu saymadılar. Sizə bizimkiləri göstərim. Təəssüf, oyunun ikinci yarısından heç nə çəkə bilmədim, həm səsim təmiz batmışdı, həm də birinci qolumuzu saymadılar deyə bu oyuna təsir elədi. 3-0 uduzduq. Yəni, adama ən çox təsir eləyən tək qapı 90 dəqiqə futbol oynadı, amma niyəsə qol olmadı. Yəni, vurduğumuz bir qolu da saymadılar ki, xarvat hakimlərin gözü kordur, bu əvvəllər də olub, bu ikinci dəfə idi. Amma canları sağ olsun, Qarabağ biz uçsa da uçsa da çox böyük fərq eləmir. Biz həmişə orada olub, öz dəstəyimizi göstəririk. Bundan əlavə, qabaqdan çox vacib bir oyunumuz gəlir. Fransanın Marsel şəhəri ilə, yəni Marsel klubu ilə oynayırıq. Bu oyun bizim üçün çox vacibdir. Hələ ki, tam dəqiq bilinmir bu koronaya görə nə qədər azərkeş buraxacaqlar. Bundan əlavə, səfər tribunası olur ya olmur, bunu hələ ki gözləyirik, ona görə biletlərimizi ala bilməmişik. Amma əgər səfər tribunasına icazə verilsə, yəni azərkeş də keçirilsə oyun, biz oyuna gedəcəyik. Buradan da bu videonu görənlər kimin, yəni nətər deyərlər, gələ bilirsə, çalışıb gəlsin, nə qədər sayımız çox olsa bir o qədər yaxşı olar. Bundan əlavə də nəyə əsas deyim mən, yəni getdiyim bütün oyunlarda verilən bir sual var ki, bizə nə qədər pul ödənilir?
buna bir açıklama gətirək. Bizə heç bir nə Qarabağ klubundan ya başqa hər hansı bir qurumdan bizə pul ödənmir. Biz oyunlara tamamen, yəni biletindən, samolyot biletindən tutmuş, oyun bileti, otel, yəni hamısı, bütün xərclərin hamısını öz cibimizdən ödəyirik. Bunu heç kim bizə ödəmir. İnanmayanlar da gedib araşdırıb, maraqlanıb, öyrənə bilərlər. Yəni bu bir tək bizdə öyrü, bizdən başqa da neçə adam var ki, oyunlara gedir, bunu da yenə öz cibimizdən ödəyirlər. Belə, bu səfərlik də bu qədər dostlar. Kanala abunə olmayanlar yadından çıxartmasın abunə olmağı ki, abunə olduqca kanal daha çox böyüyür, mənim çəkdiyim videoları daha çox insan izləyə bilir. Gələn görüşlərə qədər hələlik.